ki artıq 2 gündür ki mətbuatda bir xəbər yayılıb ki bunda xəbəri yayan Ukraynanın adından 2022-ci ildə Belarusiyada və Türkiyədə danışıqlarda iştirak edən şəxsdir. O qəzetlərə xarici qəzetə verdiyi müsahibədə qeyd edib ki Rusiya və Ukrayna arasında sülh ataşkəss elan edə bilərdilərdi. Bunun üçün tərəflər arasında şərtlər nədən ibarət idi? Kırım məsələsi 50 il müddətində dondurulur. Danbas və Luqansk məsələsi ilə bağlı Rusiya ilhaq yox, özünə onların müxtəq status qazanmasını istəyir və ən əsas tələbi isə ondan ibarət idi ki, Ukrayna Finlandiya, əvvəlki Finlandiya dövründə olduğu kimi NATO-ya üz olmayacaq. Neytral ifadəsi ilə, bəli, neytral Bəl. status olacaq deyir. Bir, mən bildirim ki, yəni gəlməmişəm çox maraqlı məqamdır ki, Ukrayna konstitusiyasında hətta NATO-ya üzlüklə bağlı ifadədəni e, beləlikdə salıb. Və Elxan müəllim dedi, əslində odur ki, tutalım ki, niyə konstitusiyaya mən mütləq şəkildə NATO-nun üzvü olacağam ifadəsi salınıb da. Bu Ukraynanın həmin o çağırışları bir dövründə hər kəs bilir ki, Rusiyanın, Rusiyanın qırmızı xətlərini bilir. Rusiyanın o, ə, hər kəs bilir ki, hədəfləri nədan ibarət idi və o hədəflərə qarşı Qazaxstan da bu gün rasionall addımlar atıb mübarizə aparır. Qıca bir Qafqaz ölkələrindən Gürcüstan və Azərbaycanın biz addımlarını görürük. Belə olan halda Ukraynanın keçmiş başçıları və Zelenskiy qədər ki, həmin o Paşenko, həmin o Yanukoviciyin özünün də ən qədər səhvləri var və Yushenka hər şey etdilər ki, bu ölkə parçalansın. Ukraynadakı hakimiyyətlər, yəni burada söhbət əgər milli maraqlardan gedirsə, məgər məgər Rus və Slaviyan birliyindən ayrılıb Avropa ittifaqına getmək Bu hansı milli maraqlara cavab verirdi? İkinci məsələ nədir? Bu gün Ukrayna vasitəsilə Rusiyanın nefti də, Rusiyanın təbii qazı da Avropaya gedir və nə neftini, nə təbii qazını müharibədən və əzrilən ərazi bütövlüyü işğal altında olan ə, tərəf bağlamır. Niyə bağlamır? Bunun da bir çox digər səbəbləri var. Üçüncü məsələ. Mən düşünmürəm ki, Amerika Birləşmiş Ştatları Rusiyanı Zəiflətmək, Rusiyə dövlətini tamamilə çökdürmək niyyətindədir. Amerika Birləşmiş Ştatları da nə İranla bağlı, nə Rusiyaya bağlı belə bir, bir planları yoxdur. Hər iki ölkə ilə bağlı plan ondan ibarətdir ki, siyasi hakimiyyətlər, hakimiyyətlər, dəyişsin. hakimiyyətlər dəyişsin. Dövlət olaraq bu gün Rusiyanın mövcudluğu Avropa İttifaqı və Amerika üçün çox lazımdır və kim düşünürsə, o dövlətlərin tənəzzülü olması vəsə filə deyil. Çinlə Avropa İttifaqı arasında, Türklərlə Avropa arasında böyük bir dövlət olmalıdır. Bunların zənciri necə Rusiyanı kim yaratdı ümiyyətlə? Rusiya dəstəyi hər zaman kim verdi? Bütün bunlara bu kontekstdə baxsaq, mən düşünürəm ki, AB bu sözü də elə istəyir ki, Rusiya ilə AB arasında anlaşma olsun və bu anlaşmada ondan ibarət olacaq Baynanı ki, parçalar və hökumranlıq et